Canınız uğurlu olsun. Yenilik gündəli bilgi paylaşımını izləyirsiniz. Əvvəlcə yeniliyin qısa başlıqları ilə tanış olaq. Prezident İlham Əliyev Çex Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfirinin etibadnaməsini qəbul edib. Premium markalı benzin bir gecədə 25% bahalaşıb. ARB Günəş televiziya kanalında görüş keçirilib. İndi isə daha ətraflı. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iyulun 12-sində Çex Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Milan Sedlaçekin etibadnaməsini qəbul edib. Milan Sedlaçek etibadnaməsini dövlətimizin başçısına təqdim etdi. Səfir Çex Respublikasının prezidenti Miloš Zeman'ın salamlarını dövlətimizin başçısına çatdırdı. Bildirdi ki, Çexiyanın dövlət başçısı ona Azərbaycanla əməkdaşlığın, xüsusilə iqtisadi əlaqələrin genişləndirməsi ilə bağlı tapşırıqlar verib. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi. Onun da salamlarını Çexiyanın dövlət başçısına çatdırmağı xahiş etdi. Dövlətimizin başçı ölkələrimiz arasında yüksək səviyyədə səfərlərin, o cümlədən nümayəndə heyətlərinin mütəmadi təmaslarının iki tərəfli münasibətlərinin inkişafına töhfəsini qeyd edərək, iqtisadi əməkdaşlığın genişləndirilməsi, həmçinin qarşılıqlı ticarətin həcminin artırılması üçün yaxşı potensialın olduğunu bildirdi. Prezident İlham Əliyev ölkələrimiz arasında energetika sahəsində əməkdaşlığa da toxundu. Azərbaycan prezidenti eyni zamanda sənaye, kənd təsərrüfatı, müasir texnologiyalar sahələrində də əməkdaşlıq üçün yaxşı imkanların olduğunu dedi. Nəqliyyat infrastrukturu ilə bağlı məsələlərin önəmini vurğuladı. Dövlətimizin başçısı bildirdi ki, Azərbaycandan keçərək şərqdən qərbə yükdaşımaların həcminin artmasını nəzərə alaraq bu sahədə də əməkdaşlıq baxımından imkanlar mövcuddur. Prezident İlham Əliyev həmçinin biznes dairələri arasında əlaqələrin genişləndirilməsi və qarşılıqlı investisiya qoyuluşu imkanlarının araşdırılmasının da əhəmiyyətini vurğuladı. Səfir ölkəsinin Azərbaycanla energetika sahəsində əməkdaşlıqda maraqlı olduğunu qeyd edərək digər layihələrə də toxundu. Çexiyanın Ələt azad iqtisadi zonasına və işğaldan azad edilmiş ərazilərimizdə aparılan bərpa və yeni dönqurma işlərinə böyük maraq göstərdiyini bildirdi. Söhbət zamanı humanitar, elm, təhsil, turizm sahələrində əməkdaşlığın perspektivləri ilə bağlı fikir mübadiləsi aparıldı. Azərbaycanda AI95 premium markalı benzinin qiyməti 40 qəpik bahalaşıb. Azərbaycanda AI95 premium markalı benzinin qiyməti yüksəlib. Belə ki, AI95 premium markalı benzin 40 qəpik bahalaşıb və yeni satış qiyməti 2 manat təşkil edəcək. Buna qədər 1 litri 1 manat 60 qəpikdən satılan benzinin qiymətinin artmasına səbəb isə dünya bazarında müşahidə olunan qiymət artımıdır. Belə ki, AI95 premium benzini ölkəmizdə istehsal olunmadığı üçün xaricdən idxal olunur. Məhsulun idxal dəyərinin artması onun ölkəmizdəki satış qiymətinin də artmasına səbəb olub. Ümumiyyətlə, AI95 markalı benzinin qiyməti qlobal bazarda ki, neft qiymətlərindən birbaşa olaraq asılıdır. Təbii ki, 95 markalı benzinin qiymətinin qalxması xəbəri xoşluq qarşılanacaq bir xəbər deyildir. 7-8 il öncə daha modern zavodlar quraraq hazırda 95 markalı benzin istehsal edə bilərdik. Məhz bu benzini bizim hələ də istehsal edə bilməməyimiz bizim neft sənayesi üzrə ən böyük çatışmazlığımızdır. Düzdür, hazırda 95 markalı benzin istehsalı ilə bağlı modernizasiya işləri gedir. Növbəti ildən düşünürəm ki, biz 95 markalı benzin istehsal edə biləcəyik. Amma bu istehsal daxili tələbatı ödəyəcəkmi? Yenə də idxaldan asılılıq aradan qalxacaqmı, qalxmayacaqmı? Bu artıq sual altında qalan proseslərdir. Bunu zaman göstərəcək. Sadəcə olaraq mən düşünürəm ki, hətta idxaldan asılılıq baxımından benzinin qiymətinin qalxması bir zərurəti yaranmışdırsa, 1 manat 60 qəpikdən bu 2 manata qalxmışdır. Bu isə tam 25%-lik bir artım deməkdir. Düşünürəm ki, bunu ən azı 1 manat 80 qəpik sonraki mərhələdə 2 manat etmək olardı. Azərbaycana istehlak olunan benzin markaları arasında AI95 premium markalı benzinin payı cüzidir. Ölkəmizdə əsasən AI92 və dizel markalı yanacaqlardan istifadə olunur. Beləliklə, xüsusən vurğulamaq lazımdır ki, Azərbaycanda kütləvi şəkildə istifadə olunan AI92 markalı benzinin qiymətində heç bir dəyişiklik edilməyib. Yaxın vaxtlarda da sözü gedən markalı benzinin qiymətində hər hansısa artım gözlənilmir. Akif Şikərim, Elçin Əsəd, yenilik gündəlik bilgi paylaşmaq üçün. Yeni Azərbaycan Partiyası Lənkəran rayon təşkilatı rayonda Qurban Bayramı münasibəti ilə şəhid ailələri və qazilərə bayram sovqatı paylanıldı.
Tədbirdə Yeni Azərbaycan Partiyası Lənkəran rayon təşkilatının sədri İqbal Əmənullayev, təşkilatın əməkdaşları Böyükağa Axundov, Yalçın Əliyev və Əliziyə Ağayev, partiyanın fəal üzvləri Emin Bağırov, Namik Bağırov və ictimaiyyət nümayəndələri iştirak edirdilər. Qurban Bayramı münasibəti ilə Yeni Azərbaycan Partiyası Lənkəran rayon təşkilatının sədri İqbal Əmənullayev tərəfindən ölkəmizin ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuş döyüşçülərin, qazilərin ailələri ziyarət edilmiş və onlara bayram sovqatları paylanılmışdı. Bayram payı alan şəhid və qazi ailələri bu əziz gündə kəsilən qurbanların Allah tərəfindən qəbul olunmasını diləmiş. Qurban bayramının xalqımız və millətimiz üçün xeyirli uğurlu olmasını arzulamış. Ölkə rəhbəri Prezident İlham Əliyevə və 1-ci Vice-Prezident Mehriban xanım Əliyevaya xoş arzularını ifadə etmişlər. Övladlarının adlarının yaşadılması istiqamətində görülmüş bütün işləri, dövlətin və ölkə başçısının şəhidlərimizə, onların ailələrinə göstərilən diqqət və qayğının əyanı sübutu kimi dəyərləndirmişlər. Qeyd edək ki, ümumilikdə Qurban Bayramı ilə bağlı 41 qazi, 63 şəhid ailəsinə bayram sovqatı paylanmışdı. Azərbaycan Respublikası Audiovizual Şurasının təşkilatçılığı ilə AR5 Şimal Regional Yerüstü Televiziya kanalında dəyirmi masa təşkil olunmuşdu. Uşaqlara dair strategiyanın həyata keçirilməsi üçün 2020-2025-ci illər üçün fəaliyyət planı və Azərbaycan Respublikası Audiovizual Şurasının 2021-2023-cü illər üçün kommunikasiya strategiyasının həyata keçirilməsi üzrə 2022-ci ilin fəaliyyət planına uyğun olaraq Şura aparatının nümayəndələri 13 iyul 2022-ci il tarixində Şimal bölgəsində fəaliyyət göstərən regional yerüstü televiziya yayımçısı olan ARB Günəş kanalında görüş keçiriblər. Görüş çərçivəsində kanalın rəhbərliyinin və məsul əməkdaşlarının ARB Şimalın və Qafqaz televiziyasının əməkdaşlarının iştirakı ilə dəyirmi masa təşkil olunub. Uşaqlara dair strategiyaya uyğun olaraq uşaqların zərərli informasiyadan qorunması ilə bağlı həyata keçirilən tədbirlərin işıqlandırılması və maarifləndirilmə işlərinin aparılması, uşaqlara qarşı hər cür zorakılığın mənfi nəticələri haqqında maarifləndirmə tədbirlərinin televiziya kanallarında işıqlandırılmasının əhəmiyyəti, habelə erkən nigah və qohumlar arasında nigah hallarının qarşısının alınması sahəsində televiziya kanallarının rolu mövzusunda müzakirələr aparılıb. Müzakirələr zamanı şura nümayəndələri bu mövzuda xüsusi maarifləndirici proqramların təşkil edilməsi, sosial tarifların yayımlanması və bu yayımlar haqqında şuraya hesabatların təqdim olunması sahəsində yayımçıya vəzifələrini və görüləcək tədbirləri izah ediblər. Bundan sonra kanal əməkdaşlarının yayımın təşkili və yeni media haqqında qanuna uyğun olaraq audiovizual proqramlarla bağlı tələblər haqqında suallarını şura aparatının əməkdaşları cavablandırıblar. Vilayət Əkbər Akif Şükərim, Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün. Yeniliyimizi hava haqqında bilgi ilə yekunlaşdırırıq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyulun 14-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi axşam ara bir güclənəcək. Abşeron yarımadasında havanın temperaturu gecə 22-26 dərəcə, gündüz 33-38 dərəcə isti olacaq. Bakıda gecə 24-26 dərəcə, gündüz 35-37 dərəcə isti olacaq proqnozlaşdırılır. Atmosfer təzyiqi 756 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 45-50% olacaq. Azərbaycan əksər rayonlarında əsasən yağmursuz hava şəraiti hökm sürəcək. Şərq küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 21-26 dərəcə, gündüz 35-40 dərəcə, bəzi yerlərdə 42 dərəcə isti, dağlarda gecə 8-13 dərəcə, gündüz 26-31 dərəcə isti olacaq. Yeniliyin bu saata çatdıracağı bilgilər bunlar idi. Növbəti buraxılışlarımızda görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.